hansısa bir müəyyən qurumların avtobusları, kimlərəsə məxsus olan avtobuslar o zolağa girə bilirsə, insanları daşıya bilirsə, nəyə görə başqa avtobuslar girməməlidir? Sərnişinlərin təhlükəsiz və vaxtında ünvana çatmaları üçün paytaxtın müxtəlif küçələrində avtobus zolaqları çəkilib. Həmin zolaqlar müntəzəm hərəkət edən avtobuslar üçün nəzərdə tutulub və digər nəqliyyat vasitələri zolağa daxil olduğu zaman qanunla məsuliyyətə cəlb edilir. Bu haldan isə mikroavtobus sürücüləri narazılığını bildirirlər. Onlar da digər avtobuslar kimi sərnişin daşıdıqları üçün bu zolaqdan istifadə etmək istəyirlər. Bizdə də tumlu maşınlardır, 20 nəfərlikdir. Bu sprinterə biz də əhaliyə xidmət edirik, fərqlənmə alırıq, vergi veririk, bütün sənədlərimiz qaydasında. Amma biz girə bilmirik, çox təəssüf ki. Bir sürücü olaraq cənab nazirdən xahiş edirəm. Bizi bıraxsın, avtobusla rahat gedək gələk. Avtobus zolaqda boş qalır. Biz də girsək çox gözəl olar. Tələbə olur, iş adamları olur, hamısı bizlə gəlib gedirlər, işə gecikir zamanı, bizlə narazılıq edirlər. Mən ayda pul götürürəm. Fərqlənmə alıram. Niyə bunu alıram, ora girməməliyəm? Nəqliyyat eksperti bu məsələnin son günlərdə daha da gündəmə gəldiyini və problemin qanunvericilik səviyyəsində baxılmalı olduğunu bildirdi. Arqument olaraq onların da gətirdiyi əsaslar, fikirlər tamamilə məntiqlidir. Əgər onlar ödəyirlərsə, pul verirlərsə, o zaman bu zolaqlardan da istifadə etməlidirlər. Yox, əgər onlara qeyri-müntəzəm sərnişin daşıma xidməti üçün icazə verilirsə, bunu onlara sənəd veriləndə izah eləsinlər ki, siz əslində nəyə xidmət edirsiniz, nə iş görə bilərsiniz. Məntiqli olaraq hansısa bir marşrut sahibi çıxır, əsaslı şəkildə etirazını bildirir ki, necə olur, mən bu qədər xərc çəkirəm, qaraj tikirəm, sürücülərə təlim keçirəm, maaş verirəm, bütün hər şey rəsmiyyətdə, kimsə də gəlir, edir, aynadan bir dənə sərnişin daşıma fəaliyyəti üçün bir sənəd alır, o da gəlir, onun marşrutuna girir. Bu baxımdan mənim fikrimcə məsələyə qanunvericilik səviyyəsində baxmaq lazımdır. Avtobus zolaqlarından digər nəqliyyat vasitələrinin istifadəsinə görə inzibati tənbih tədbiri müəyyən edilib. Belə ki, bu inzibati xəta 100 manat məbləğində cərimə və əlavə olaraq 2 balla qiymətləndirilir. Qeyd edək ki, digər nəqliyyat vasitələri yolda 1.5 nişanlanma xətti mövcud olduğu halda avtobus zolağına daxil ola bilər. Ancaq bu zaman daxil olub, ən yaxın yol ayrıcından manevr etməlidirlər. Yəni, digər hallarda nəzərdə tutulmayan nəqliyyat vasitələrinin müvafiq zolağa daxil olub hərəkət etməsi yol verilməzdir.